çok şadım. Deyin mənə zəhmət olmasa, necəsiz? Həmişə səfir olasınız, ekran qarşısında yerləşənlərdə də buradan salamlar. Ümumiyyətlə, bugünkü mövzumuza keçməzdən əvvəl, ümumiyyətlə, mən bir şey demək istəyirəm. Hamınızı da elə özümü də icazənizlə təbrik edeyim. Nəhayət ki, bu baş verdi. Ulviranın toyu. Yoxsa da Ulviranın toyundan bugün söhbət getməyəcək. Söhbət nəhayət ki mənə il yarımda verilən bir sualın cavabını mən tapmışam. Mənə tez-tez qonaqlar ünvanlayırlar belə bir sual. Aytaq xanım, ümumiyyətlə kökaltı nədir? Və mən Wikipediyanın canı sağ olsun internetdə nəhayət ki kökaltı nədir? Onun deməli cavabını tapmışam. Beləliklə hazır olun zəhmət olmasa və artıq dərəcədə xahiş edirəm, xəbərdarlıq edirəm. Əsəbi zəif olanlar doğrudan da ekran qarşısından uzaqlaşsınlar. Kökaltı nədir? Diqqət. Kökaltı hesabı kök n vahiddən fərqli natural ədəd olduqda, n-ci qüvvəti a-ya bərabər olan ədədə a ədədinin n-ci dərəcədə kökü deyilir. Təşəkkür, bir də bu sualı mənə verin. Yaxşı, özünüzü deyin, mən qəsəblərini qoruyun. Keçid alırıq keçidə dair mövzumuza və keçidə dair mövzumuza keçid almazdan əvvəl icazə verin. Burada aynasın qonşuluğunda olan parlamentdən keçib gələn bizə bir xəbəri sizin diqqətinizə çatdırım. Milli Məclisdə gələnlik üçün, yəni 2012-ci ilin dövlət büdcəsi layihəsi müzakirə olunur nəhayət ki. Və bizdə olan məlumata görə gələn il pensiyaçılar üçün yaşayış minimumu, yəni indi 72 manatdır. Əziz pensiyonerlər, bildiyiniz kimi gələn il bu qiymət, dostlar, pensiyaçıların yaşayış minimumu 14% artacaq və olacaq 84 manat. Və bugün keçid vaxtı tanışırıqsa, buradan da bütün bunları nəzərə alaraq sizə bir sual verəməz dostlar. Bazarlarda qiymətlərin ot tutub yandığı bir məqamda pensiyaların bu boyda fantastik dərəcədə artırılması ilə sizcə pensiyaçıların, xüsusilə kimsəsiz pensiyaçıların bu dünyadan o dünyada keçidi neçə faiz sürətləndirəcək? Bilirsinizsə, bu artımı eləyənlərin mütləq məktubu yazın. Bəlkə onlar da bildilər. Çox həqiqdən artıq mən həyəcanlıyam. Mən minnətdarım, təşəkkür edirəm. 14% başa düşürsünüz. Pensiyaçıları sual götürüb dostlar. Bu boyda məbləği onlar hara xərcləyəcəklər? Kökaltı devam edir və bugün icazə verin keçək qonağımızdan və bura indi studiyanın arxasından keçib gələcək bir qonaq, o da kimdir əziz dostlar? Ümumiyyətlə bu xanımın o qədər də təqdimata ehtiyacı yoxdur, həmişə seçilir və yeri gəlmişkin bizim ailədə onun xətrini çox istəyirlər, bəli. Amma bu demək deyir ki, mən onu bugün kökaltına salmayacağım. Zöhrə Abdullayeva gəlir bura.
show biznesdeki uşaq-muşaqla deyil ha. Əsas odur ki, insan bax bir dənə mahnının birinci cümləsindən bu qədər insana təsir eləsin. Çox sağ olun. Bunu təqdim eləmək istəyirəm də Məhəmməd Bağır Bağırzadənindir. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, Zöhrə xanım, necəsiz? Yaxşıyam. Zöhrə xanım, bu gecə nə edəcəksiniz? Bu gecə? Hə, bu gecə nə edəcəksiniz? Saatlar dala çəkilsə, səhər gec duracaq. Daha söylədi. Yəni, bu gecə cəmatla birlikdə saatları çəkəcəksiniz, yoxsa tənbəl adamlar olur, sər-sər durur, verər, sər-sər çəkərəm və sər çəkilir. Mən olsa gecələr yatmıram. Öyrə olar, nəyinə məşğul olsun, zayıb olmasın soruşma. Kitab oxuyuram. Kitab oxuyursunuz. Kitab oxuyuram, gecələr yatmıram, bütün kanalları baxıram. Yaxşı veriliş olanda o verilişlərə baxıram. Ümumiyyətlə, yatmağı sevmirəm. O qədər yatacağım ki, nə var ya, yatmaq. Yox, əslində o dünyada da qoymayacaqlar yatmağa, çünki elə ilk saniyədən sonra o sual başlanacaq. Moskva baxış vaxtında keçid nəyə lazımdır? Siz bəlkə bilərsiniz, Ay Zöhrə xanım. Keçid nə vaxtına? Moskva vaxtına. Yəni, biz bu gecə saatları çəkməklə Moskva ilə vaxtımız eyni olacaq. Sərfəlidir qışda. Sərfəlidir. Sərfəlidir gec duranlar üçün. Saat geri çəkilsə yaxşıdır da. Bir də ki, Allahın nə vaxtı, nə vədəsi, qurban olum Allaha. Vaxt öz axarı ilə gedir də. Bax, Zöhrə xanım, Moskva keçidləri artıq ləğv edib, yəni bu vaxt baxımından keçidlər deyirəm. Yəni, sabahdan etibarən bəlkə bu Moskvanın vaxtı eyni olacaq. Siz buna sevinirsiniz. Moskvanın o qədər keçidləri var ki, bu da onlardan biridir də. Ümumiyyətlə, bu yaxşıdır mı? Bizə sərf eləyə bilər. Saadın geri çəkilməyi. Yox, saadın Moskva ilə bir olması, Bakı və Moskva vaxtı. Baxır, kimə sərf eləyir, kimə sərf eləyir. Nəyənsə ayaqlaşırıq da Moskva ilə. Moskva ilə ayaqlaşmaq, Moskva ilə ayaqlaşmasaq yaxşıdır. Zöhrə xanım da burada kökaltı mənalar artıq belə tutmağa çalışır. Yaxşı, amma yaxşı, keçdi və keçmədi. Bax, yerdən yenə abratla necə deyilər, kəndimizə qayıdacaq da. Süleyman Peyğəmbərin sözü var, dedir, bu da keçər. Bu da keçəcək, qış da keçəcək, yay vaxtına yenə keçəcək, yenə qayıdacaq kəndimizə. Bilirsiniz, o bir rusların bir sözü var. Patiskaznuluz upal, açnuluz gips. Vaxt gedir. Amma bilmirsən ki, nə zaman 40-ı haqladın, 50-ni haqladın. Yaş geçsə də ruh cavandır. Zöhrə xan, belə soruşmayacaq neçə yaşı var? Könlünüzün neçə yaşı var ruhunuzun? Ruhumun 15 yaşı var. Özümə də neçə yaş verərsən o sənə də səxavətindən... Mən sizə bir 33-34 verərəm. Elə-elədir. Maksim 35. Hə, 5 yaş artırdın məni, 30 yaş. Başdın, çox üzr istəyirəm, çox üzr istəyirəm, bəli. Və Rüstəm də bir ağdan belə eləyir. Rüstəm də, bu biraz, bu sağlamlıq üçün çox ziyanda bu dediyiniz siz. Hə, siz nəsə sual, kiçik sual verməlisiniz. Yaşdan söhbət saldınız. Bəli. Zaman deyir həyata düz bax, fikirin sürətdən geri qalmasın. Böyük dəhdə öl yatsa qocalmaq, ürək qocalmasın, gəp qocalmasın. Əşi, Rüstəm dəyə. Bu yaş baxımından, burada deyilər Rüstəmda, siz bilirsiniz nə oğlansınız, prosto dəhşət. Zöhrə xanım, keçidlərə ümumiyyətlə münasibət necədir? Söhbət hansı keçidlərdən gedir? İstənilən keçiddən, Liboy keçidə. Liboy bu Azərbaycan sözü. Yerin altından qorxuram, heç yer altı keçidə girmirəm. Neyse mənə xatırladır. Nəyə xatırladır sizə? Ağzında deyilsin, yer altı. Yerin altında kanalizasiya durbaları da keçir, Zöhrə xanım. Hər şey keçir. Siz nəyə nəzərdə tutursunuz? Yerin altında biz nimətlər götürürük, üzümdür, nə biləm. O torpağın altıdır, yerin altıdır öyl. Bu asfaltın altıdır. Bu asfalt söhbət edəm, keçiddən gedirsə, asfaltın altıdır. Biz torpağınıq, torpaq bizim deyil. Biz torpağını xaçalsın. Bəli, torpağdan gəlib torpağa da getmişik. Mənə gəlir elə bil ki, özümü İradə İsaqın ölümdən 24 saat əvvəl verilişindəki kimi hiss elədim. Zöhrə xanım, sizə nə olub? Başa çürəmə Allah Məhəmməd Bağır müəllimə qəni-qəni rəhmət eləsin. Belə desə, belə qara çalarlarla belə gedirik. Siz elə gəlmir? Yox, fəlsəfi çalarlarla gedirik. Qara çalar deməzdim. Siz o qədər ağıllı, aparıcısız, rus deyirik, iru dirvinlə. Çox dünya görüşünüz genişdir. Görünür, çoxlu ədəbiyyat oxumusunuz, mütaliəni çox eləyirsiniz. Onun dil də zəngindir sizdə. Söhbət fəlsəfi sizin belə qonaqlar... Eşitmədim.
Mən hər hansı bir fabrikdə işləyən də bir adam ola bilərdim. Bu yazını Allah yazdı mənə ki, müğənni ol, məşhur ol. Problem yoxdur. Zəhra xan, bizdə o qədər fabrika açılır ki, sizi çağıracaqlar ora, siz də işləyəcəksiniz, yəni səhnədə çıxış eləyəcəksiniz. Siz elə belə geçsə, axırda fabrikdə işləyəcəksiniz. Mən olsa inciner texnologam, mühəndis texnolog. Texnologiya universitetini bitirmişəm, dövlət universitetin. Buradan Gəncədəki müəllimlərimə salamlarımı yetirirəm. Gəncəlisiniz? Yüngül sənaye yox, mən azərbaycanlıyam. Atam... Şuşada, özüm də Şuşada doğulmuşam. Ha. Atamsa əslən qərbi qərbi yox, cənubi Azərbaycanlandı. Amma Bakıda doğulub. İndonsuz da hamı ya qərbidir, ya cənubi Azərbaycanlı dostlar. Bəli. Hə, bu da Dəbdədir. Bəli, bəli. Bu da Dəbdədir yeri gəlmiş. Kimdən soruşsan deyirlər, valla əslində Şamaxıda zatdı böyümüşəm, Ağsuda, Gəncədə. Soruşanda deyir, amma biz siz əslimiz gedir ya qərbi Azərbaycanlı. Əslim Ərdəbillidir, atam Ərdəbillidir. Ya Naxçıvana. Zöhrə Abdullayeva nələrdən keçib? Nələrdən keçməyib? Nələrdən keçməyib, həyat məni cəhrə kimi əyirdi, yoldu tökdü həyat məni. Dünyanın hər üzün görən bir qadınam. Ən çox istisindən çox soyğun görmüşəm. Və min şükür Allaha, min şükür bugünümə. Çox razıyam həyatımda, nə ki arıyam razı olmayayım ki. Bugün əgər məni INS kanalı öz verilişinə hörmətlə dəvət edirsə, doğrudan mən bəxtəvərəm. Siz həyatın çoxlu soyuqlarını görmüşsünüz. Deməli, yəni Laplandiya, bu Finlandiya, Norveç tərəfə xoş düşür. Antarktidanı da görmüşəm həyatda. Ha, hədə onu da görmüşsünüz. Hə, Antarktidanı. O sadəcə cənubdadır. Şimal Buzlu Okyanı hamısını görmüşəm. Azərbaycanda mədəniyyət və şov biznes aləmində nəyə birdən belə qəfil keçid eləyərdiniz? O ələk məsələsi var ha. Nəyi və kimləri ələyərdiniz və kim, sizcə kim qalardı o ələkdə? Bilirsiniz, elin gözü, xalqın gözü tərəzidir. Onsuz da onlar ələkdən keçirlər. Hələ indi aş düzəndədirlər. Ələkdən də keçəcəklər. Hələ indi aş düzəndən keçirlər. El qoruyan sənətkarı, ona nə ələk lazım olur, nə də heç bir şey. Elə buna bariz nümunə idi ki, bu verilişin əvvəlində elə Zəhra xanımdan əvvəlim Rəhmətli Məmməd Bağır Bağırzadə mahnısı səsləndi. Bu demək ki, doğrudan da hətta insan bu dünyadan köçəndə də bu dünyada yaşayır. Çox sənətkarlarımız gəlib gedir. Gedənin yerinə gələn olmur. Elə sənətkarlar itirmişik ki, bizim Şövkət xanımımız olub, Fatma xanımımız olub, Bülbülümüz olub, Rəşidimiz olub, xanımız olub, Cabbarımız olub, Seyid Şun. Gör nələr itirmişik, hələ nələr də itirəcəyik. Gedənin yerinə gələn olmur. Bu axındır, gedir. Fəqət insan elə yaşamalıdır ki həyatda. Deyir cavanlıqda elə yaşa, yaşa dolanda utanmayasan. Geri dönüb baxanda utanmayasan ki, mən niyə belə eləyirdim. Gənclərimizə bunu tövsiyə edirəm, bu şov biznesə. Biraz bunu fikirləşsinlər. İndi havalıdırlar. Arpa samanları çox düşüb, Aytən xanım. Mədəniyyətdir. Arpa samanları çox düşüb, biraz şıllaqlayırlar. Amma elə olmaz, inciməsinlər mənim. Olan şeydir, niyə incirlər? Düz sözdən əslində incimək lazım deyil. Bir də Azərbaycanda belə də gözləstirlər. Mən belə danışıram, yerim acı olur onların yanında. Valla mən düzünü deyirəm ki, belə deyil. Zəhra xanım, üzünüzün qaşı düşmədi. Yox. Acı olsunuz, nə olacaq? Üzünüzün qaşı düşəcək. Və salam, bax belə minnətdarım sizə və bugün kök altında necə idi sizi Zöhrə xanım? Allah, zövq aldım. Zövq aldınız? Zövq aldım. Mən sizə minnətdaram, təşəkkür edirəm bugün gəldiyiniz üçün. Beyin əmniyyəti sizinlə şəkil çəkdirəcəyik. Zöhrə xanım yaxşı ifadə işlətdi. Deyir, onlar biraz havalıdırlar da. Mədəniyyət və şov biznesi aləmində və sahəsində bu boyda skvazinyakdan sonra gəl havalı gəzməsinlər. Mən Aytən Səfərova yalnız qrats arıqlamaq məhsullarının təsirini həqiqətən görürəm və göstərirəm də öz arıqlamağımı dostlar. Qrats vasitələrinin təsirinin sübutudur bu. Və bundan başqa siz də əvvəl qrats kapsulu, sonra isə qəhvə qəbul edin və istədiyiniz çəkə və gözəl bədən quruluşuna sahib olun. Qorxmayın, kök altı xəbərlər efirdədir. Bu yenə mənim Aytən əziz dostlar və görək bu həftə nələr baş verib. Amma bundan əvvəl xəbərdarlıq edirəm. Bu dəfə gəlin siyasətsiz keçinək. Yəni, yalnız bu dəfə. Sanabistan TV İqtisadi İnkişaf Nazirliyi tez-tez dönərxanalarda reydlər aparırlar və sonra aboy rulonu boyda məlumat yazırlar ki, həmin dönərxanada mənşəyə bilinməyən ətdən dönər satılırdı. Dostlar, şad xəbər, biz artıq bilirik o ətin mənşəyini. Yol polisimiz nəhayət ki, yeni radarlar sifariş edib. Həmin radarı sizin də ekranda görürsünüz. O, bundan sonra dəbdən geri qalmayacaq, mövsümə uyğun olacaq və hətta deyirlər, quşları xüsusilə gecə saatlarında yol kənarından qovacaq. Zibildən cana gələnlərin diqqətinə köhnə sulalar artıq kömək eləmir. Biz sizə yeni vasitələrə əl atmağı təklif edirik və həmin vasitəni də siz ekranınızda görürsünüz.
Bəzi sürücülərin xətrinə dəyər deyəndə ki, bizim Azərbaycanın yollarında o qədər qoyuna rast gəlmək mümkün olur ki, bizim yollarda hətta atlara da rast gəlmək olur. Sikyan arxasında. Nəhayət ki, mobil telefon oğrularına qarşı da yeni vasitələr tapıldı. Siz həmin vasitəni indi ekranınızda görürsünüz. Uğurlar, telefonunuzu bərk-bərk tutun. Və sonda şad xəbər, Bruce Lee sağdı və biz bilirik artıq o harada yaşayır. O Özbəkistandadır və özünə qışqışmış, yəni üzr istəyirəm, məndə özbək dilində problem var, həm oxumaqda, həm də tələffüz eləməyə. Siz onun şəxsiyyət vəsiqəsinin surətini indi ekranlarınızda görürsünüz. Ax, Bruce Lee demişkən, yaşasın Fəxrəddin Manafov. Bax belə əziz dostlar, kökaltı xəbərlər bunları da özünüzü qoruyun və az sonra studiyadan yenidən görüşərik. Mağazalarında hədiyyə kampaniyası başladı. Kondisionerlərə şok endirim edildi. 429 manat deyil, 299 manat. 5 kiloqramlıq paltar yuyan 299 manata, 6 kiloqramlıq paltar yuyan alana 19 düyüm LCD televizor hədiyyə, istənilən LCD televizor alana televizor altlığı və DVD player hədiyyə edilir. Kompüterlər 379 manat üstəli printer, flash card, çanta, mouse hədiyyə, kombi alana çaynik, DVD player hədiyyə, 3 il zəmanət, çatdırılma və quraşdırılma pulsuz, kreditli satışla da mümkündür. Müəllimlərə, həkimlərə, hüquq mühafizə orqanlarına xüsusi güzəşlər yalnız bir mod elektroniks mağazalarında. 3-8-ci mikrorayon Şəfqət Məmmədov küçəsi ev 1 telefon 012-562-7799 və mobil 055-320-0503. Keçid Allah necə deyərlər? Keçidlər var idi bugündən sonra. Qonağımız Vasif Məhərəmliyə. Allah xeyir eləsin. Siz. Təşəkkür edirəm. Vasif Məhərəmlinin arasında bir nə hərif dediniz, o nə idi? Vasif Məhərəmli. O sadəcə məndə biraz belə alındı olan şeydi. Dilimizdə qüsur var. İçimdə də qüsur. Dişdə qüsur. Bəli. Vasif Məhərəmli. Necəsiniz? Yaxşıyam. Qızınız necədir? Qızım Allah şükür yaxşıdır. Adına da mahnı oxudum. Və mən auditoriyada reaksiyalardan başa düşdüm. Kimin qız övladı var? Kimdə isə oğlanı öyle oturub elə baxırdı belə. Allah hamının balasını saxlasın. Elə buradan və bəli qızım Ayzuşa buradan salamlar deyirəm. Bu sən? Bəli, mən ona siçanka deyirəm. Balaca siçan kimi gəzir belə bütün günün konfet yiyir. Allah saxlasın. Çox sağ ol. 5.5. Vasif Məhərəmli, qış vaxtına keçəcəksinizmi? Əlbəttə keçəcəm. Niyə də keçməyəm? Niyə də keçməyəsiniz? Təsəvvürün hamı yeni vaxtlandı, bir dənə Vasif Məhərəmli geri qalır. Mən deməzdim geri qalıram. Bugün axşam biz artıq qış vaxtına keçid alırıq çox və saatlar çəkirik arxaya. O mənim üçün çox problemdir. Bəli, bir dənə o saat arxaya çəkin zəhmət olmasa. Pəncəyəsi, bəli. Aha, yaxşıdır. Deməli, Vasif, yəni qış vaxtına hazırsınızmı? Tam hazıram. Tam hazırsınız.
Yani siz show biznesimizin pioneresiz. Ne bari be? Deyirsiniz, həmişə hazırım. Pionere demirdiler, hazır ol, deyir, həmişə hazırım. Yok, baxır, hansı rakustan yanaşırsan da. Kardeş, pionerlere sadece böyle düz rakustan yanaşmak lazımdır. Yoksa bir başı madde düşürdü, böyle. Yaxşı razıyam, bu işten razıyam. Çok şey değil ki, show biznesin pioneriyim. Kışa hazırsınız, Vasif Məhrəmli. Kaç pionier? Vasif, bəs kış yuxusuna gedirsiniz siz tez-tez. Böyle indiyə qədər eşitməmişim ki, Vasif Məhrəmlinin kış aylarında yeni mahnısı çıxsın. Ondan ay zatıyorum. Kış yuxusuna ay gedər. Siz demirəm mi? İndi o da vallahi belə. Səhnəmizin ayları kimdir? Aşıq Əli. Ayı boydadır. Gedib quşum. Onunla soruşun necə olur, nə qədər yatır, neçə ay yatır. Kardeş, mən maraqlandırmır Aşıq Əli nə qədər yatır, harada yatır. Qış yuxusuna getmək. Hədə qış yuxusuna, bəli, mən də bəs nəyə nəzərdə qıram. Qış yuxusundan bağlı Aşıq Əlini çağıraydınız. Başqa kimdir? Kardeş, o yuxuya hazırlaşır. Mən o adamı necə indidən bütün əhval ruhiyyəsini görürüm. Başqa kim var? Başka kim var? Arzur Zaev səhnəmizin bəli ayısıdır. Yok, sonra. Yok, bu. Ne danışırsınız? Ha, o artık səhnəmizin boyunu hündürdü, zürafəsinə çevrilir. Tarixi bu. Buradan çıxanda işitim, Arzur Zaev artık iki dənə skinhead göndərib bura. Böyle sizinle söhbətlər olacak. Yaxşı, keçidlərə necə münasibət bəsləyirsiniz? Siz de deyəsən yuxulusunuz ha bugün. Keçidlərə sözüm düzü münasibətim orta normal. Normal necə? Belə baxırsınız, yoxsa belə baxırsınız, yoxsa belə baxırsınız? Belə, bir gözlə baxmıram, iki gözümlə normal baxıram. Yer üstü yoxsa yer altı keçidlərə daha çox üstünlük verirsiniz? Sözüm düzü mən nə yer üstü, nə yer altı keçidlə aram yoxdur. Nənin aranız var? Siz bura Azərbaycandır, qurban olum sizə. Burada o yolu yara-yara keçmədin. Ayağının birini o taya, birini bu taya qoymadın. Maşınlar gəlib tıxac olmadı. Lan nə ləzzət var. Ona görə də bu, valla indi düzüb tikiblər yuxarıdan gedirsən bu aeroporta gedəndə yuxarıdan bir neçə yerdə. Heç kim keçmirən. Hamı deyir ki, bunu nəyə görə tikiblər? Hə, yuxarıdan tikib, aşağıdan tikiblər. Qurban nəyə lazımdır? Allaha şükür, qırdırma belə keçirik oysa. Əlimizi qoyub belə hoppanmadan asardan o tərəfə. Nə ləzzətdir, hə? Ona görə də mən təklif edirəm ki, bundan sonra. Pul keçidləri lazımsız keçidlərə xərcləməsinlər. Lazımsız keçidlərə pul xərcləməsinlər. Yolda da piyadalar üçün də xərc çəkirlər, bilirsiniz də. Bəli, piyada keçidlər. Heç o da lazım deyil. O da qətiyyən lazım deyil. Qətiyyən. Maşın ki gəlir 120 ilə, əlini belirliysən, gəlirsən, keçdin o yüzden, əlini koydun, rast olaraq. Ləzzət ondadır. Bura, bilirsiniz, bura Azərbaycanın özünün mental dəyərləri var. Məsələn, qədim adət ənənəsidir bu. Məsələn, küçədə gəzirsən, mən semişkanı belə çıxdıysam, belə atma, nə ləzzətdir, sən Allah'a. Yoxsa, bir də gəlirsən, biri semişka çıxdı, qoyur belə kuklokunu. Nəyə lazımdır? Nəyə lazımdır, ayıbdır. Bəs Azərbaycançılıq. Ayıbdır. Ayıbdır, cəmat baxır, bəli. Cəmat, bizə xalq baxır, bizə Avropa baxır. Onu qoy gəlsinlər, Avropanın televiziyaları çəksinlər ki, bizim kisədə qızlarımız, oğlanlarımız, ələxsus oğlanlarımız, cavan oğlanlarımız, əllərində semçika qoyurlar. Azad ölkədir də, azaddırlar belə. Puldur, azadlıq, bəli. Mən tam razıyam. Yaxşı, deyin zəhmət olmasa, deyilir keçidlərdən birində Vasif Məhərəlinin toçkası var. Vasif, hansı toçkanız keçiddə qalır? Keçiddədir də yəni. Bir də baxıram, bütün toçkalarım üstündədir. Bütün toçkalarım üstündə. Azərbaycan sayığı düşüncədir. Mən başqa toçka nəzərdə tuturdum. Yəni ticarət belə. Pazarcın sayığı düşüncədir. Semiçka toçkasınız bəli, hardadır? Dün mən də dedim toçkalarım üstündədir daha. Toçkalarınız həmçə üstündə olsun. Amma bir ayağım o tərəfdədir, bir ayağım o tərəfdədir. Kim başa düşdüsə xahiş edirəm əl qaldırın. Kim necə başa düşür? Kim necə başa düşür, başa düşsün. Yəni başa düşdüm. Burada bir dənə show biznesdədir, orada da ki əsl biznesdə. Ya burada show göstərir, ya da orada bizneslə məşğul olur. Bəli, Vasif Məhrəmli çox praktikli oğlandır. Kim show biznesdə? Ümumiyyətlə kim əlinizə keçsə, bugün keçidlər barədə danışırıqsa, kim əlinizə keçsə, bax, deyirsiniz, bax, o əlimə keçsin ha. Hansı kamera məni çəkir? Bizi bütün kameralar çəkir. Biri yaxınlaşdırsın. Sən əlimə keçsən, parçalayaram səni. Özün bilirsən. Üç nöqtə. Yox, kamerada gör. Mən də elə bildim ki, Rüstəm dayı. Bir
üstüm dahi baxır, sen demə kameraya baxırmış, buradan biraz başqa bir görünür rakursları. Deyil zəhmət olmasa, ümumiyyətlə keçidləri, ümumiyyətlə keçid hər başlanğıcdır. Keçid odur ki, məsələn, köhnədən yeniyə keçirsən, keçid yəni nəyəsə ortasındadır, hələ ki, yəni keçid dövrüdür. Nə oyanlıq, nə boyanlıq, deyil ağızın biri bu tərəfdə, biri bu tərəfdə. Ümumiyyətlə keçidlər kök altına düşsə nə olar? Yeraltı keçidlər kök altına düşsə, kök altına düşsə, uçub dağılacaq. Ha, kim dedi onu sağ olsun. Uçub dağılacaq. Bəs yer üstülər? Yer üstü də bütün maşınları əziyəz eləyəcək heç. Bəs o zebralar var asfaltın üstündə, onlar bəs? Onun keçidə nə daxılı var? O keçid dedi, o piyada keçididir. Ha, zebra başqa şeydir. Siz... O keçid də başqadır, hə? O başqadır. O da keçiddir, yer üstü keçiddir. Yox, onu danışdıq, o olmaz, onun lazım deyil, onun çəkməsinə. Ha, o ümumiyyətlə lazım deyil. Ha, lazım nə olar, nə bunlar lazımdır. Aydındır, keçidlərdə bir kök altındasınız. Necədir belə keçdiniz, gəldi studiyanın arxasından belə? İkinci dəfə Vasim Əhrəmi kök altındadırsa, yox, kök altında deyil əslində. Kök altına gəlib, deməli, maraqlı bir iştirakçı olub ki, İkinci dəfə kök altına düşmək üzərədir. Amma mən keçən dəfə də dedim ki... Səhnəmizin Mr. Təvazi Ökarlığı. Amma buyurun, davam edin. Mən keçən dəfə də dedim ki, mən heç vaxt kök altına düşməyi xoşlamıram. Kvadrata yüksələcəksiniz. Kvadrata yüksəlməyi xoşlayıram. Bəli, bəli, siz prosto dəhşətsiniz. Bu birinci dəfədir kimsə belə cavab verirəz. Dostlar, necədir 11-ci dəfə olar da belə? Məndən eşidirlər də, yaqın ki. Bəli, hamı sizdən təkrar eləyir. Nə danışırsınız? Hamı Vasif Məhrəmli. Hətta Röyə də saçlarının buruqlarını sizə baxıb eləmişdi. Minnətdarım mən sizə. Bugün studiyamıza gəldiyiniz üçün və Vasif Məhrəmli ilə bir şəkil çəkdirək. Artıq internetə də kök altına salmaq mümkündür və icazə verin bugün kök altına internetdə çox bəyəndiyimiz roliklərdə oradan tapmışıq, çıxartmışıq və sizinlə birlikdə indi həmin o çarxılara nəzər salacaq. Beləliklə, kök altı, çarxılar kök altında. Və beləliklə başlayırıq, icazənizlə şərhə mən eləyəcəm. Beləliklə, dostlar, romantik bir axşamdır, bəli, həyat yoldaşıdır. Təsəvvür edin ki, bu Xosedir. Xose öz nişanlısına yemək pişirmək istəyir və ona işdən sonra xoş dəqiqələr bəxş eləmək istəyir. Ay-ay-ay-ay-ay-ay. Pomidor sousu pişirirdi. Və burada deyirlər ki, siz zəhmət olmasa nəticə çıxarmağa tələsməyin. Bu, Ağcabədi Diagnostika Mərkəzinin adi bir iş günüdür. Milçələrdən artıq görünür. Elektroşokla öldürdü və baxır. Mən onu öldürdüm. İndi arvad uşaq nə fikirləşsin? Və bu, əziz dostlar, Bakı-Urumçu təyyarəsidir. Pamir üzərindən keçəndə həmişə belə biabırçılıqlar baş verir. Nə biabırçılıq? Yəni, turbulentli deyilən bir şey var. Və indi hər şey özünüz görəcəksiniz. Daha bir bəli bizim çarxımız. Kişi bulvarda oturub, qəşək deməli, yeməyini yedi. İndi də şokolad konfetini götürüb yemək istəyir. Oy, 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 düşdü əlindən. Əlindən düşdü. Ooo. Belə əziz dostlar, buradan belə məna verir ki, şokoladınız əlində olsun. Şokoladınızdan bəhbəl yapışın ki, sizə arvad uşaq baxa bilər. Əvvəz yerə o ingilis dində sözləri götürmədi, yəni nəticə çıxarmağa heç vaxt tələsməyin. Bu, Dövlət Departamentinin Azərbaycan daha bir tövsiyəsidir, əziz dostlar. Odur ki, nəticə çıxarmağa heç vaxt tələsməyin. Bax biləm. Və dostlar, indi daha bir reklam fasiləsi olacaq və həmin bu reklam fasiləsindən sonra bizim fasiləmiz ardından qalxacaq və kök altı davam edəcək. Və dostlar, mənim çəkim 13 kiloqram düz aşağı düşüb. Bilməyəm, bu görünür ya yox, amma bu nəticəni mən qrat sarılama məhsullarının təsiri nəticəsində əldə eləmişəm. Qrat məhsullarının qəbuluna dair göstərişlər olduğu üçün istifadən əvvəl içindəki vərəqi diqqətlə oxumalısınız. Vəm qaynar xət nömrəsi 012-555-08 və mobil 055-404-55-08 və 404-55-09. Kök altım, efirdədir və icazə verin. Keçid alaq, keçidlər vardı danışırıq. Bugün daha bir qonağa. Səhnəmizin Lady Gaga-sı, epatajdır, anturajdır.
makyajlı Enze Seyitcan. Sizleri ele yeri gelmişken Tapmaca mahnısının ilk ifası da ile aynı televizyon kanalında olmuştu, yadındaydı. İlk ifamda hele bizim o nerede? Zalın yarısı ölmüştü. Hamısı alkışlamışlar. Öyle bir bilirdiler ki bu mahnını eşitmiştiler. Çok ritmik ve dinamik mahnıdır. Ehsen size. Özde gayri adi mahnıdır. Esil Elzi Seyitcan'ın stilinde aziz dostlar. Bir yakında ile Azerbaycan'ın köşelerini karış karış gezmişim. Öyle Gedebey'den tutmuş. Ağcabedi'ye kadar, İmişli'ye kadar bütün rayonları gezmişim. Bu musikilerimiz bu tapmaca her bir rayonda ifa olunu bayten. Mümeyle gel ki cemaatın çoku var böyle bakıp böyle sen. Demezdim. Sen onları görseydin. Tapan olur mu ümumiyyətlə o tapmacanı? Tapmasalar da böyük alkışlarla algışlayıp var. Öyle algışlamak o demeydi ki tapıblar. Bu gecə, yəni oktyabrın 29-dan 30-dan keçən gecə saatlar çəkilir, qış vaxtı keçir Azərbaycan. Allahın əlindədir, qismət olarsa keçərəm qış vaxtına. Allah qoysa, yəni sağ salamat olası, o mənada deyirsiniz də yəni. Bəli. Elə bəs səhnəyə çıxanda kimdən icazə alırsınız Elzə xanım? Elə səhnəyə çıxanda da belə bir saniyə belə qalsa, bir dəqiqə belə qalsa, deyirəm Allah izin versə mən səhnəyə çıxacağım. Hər şey Allahın əlindədir. Elədir ki, var. Bu tapmacadır. Bunu artık o da sizin o mahnıdaki tapmaca. Deyəsən bugün bizde sizinle söhbət bu tapmaca üstünde qurulacaq. Ama doğrudan da deyirlər insanın hayatı bir anın içindədir. Elə deyirsiniz səhnə bir saniye kalmış belə doğrudan da hər şey Allahın əlindədir. Evde saatları kim çəkir Elza xanım? Evde belə işlərə daha çox ümumiyyətlə uşaqlıqdan mən ərə getdiyim gün. Kim keçirir? Qapımız açıq qalmışdı. Çünkü kapılar kazılı, saatler her zaman. Ben, yani toy, toy. Ben gelin köçmüşüm, evdekiler yatıblar, seher oyanıblar, görürler küçük kapısı açık kalır ve anam ağlayır ki, kızım evde olsaydı kapı açık kalmazdı daha, ben yoxlayırdım. Yani siz ailenizin Şvitsarıydı sabah. Sonra, indi de ki benim kızım böyle işlerde bana oxşuyub. Mən elə yenə də o xasiyyətim məndə qalıb. Baxmayaraq ki, indi böyümüşəm, böyük monitor olmuşam. oxumuşam, böyük monitor necə deyərlər. Amma evdə olanda mən də qaza, işığa, saata diqqət yetirirəm. Çünki saat geridə qalanda mənə elə gəlir ki, insanın ömrü geridə qalır. Saat evdə işləməlidir. Əgər saat işləmirsə, onda insanlar da mənə elə gəlir ki, pasivləşirlər. Yəni saatları kim keçirir sizdə evdə? Qızınız? Mən qızım. Siz və qızım? Mən, monitor dediniz, işıqları kim keçirir? İşıqları qızım. Hamısını artıq monitor olur. Barmikdən gəlib eləmirlər, demirlər sizdə 3 manat bəli borcu var. Kəsirik. Mən rəhmətli Barmik, Bakı Elektrik Şəbəkəsi. Mən ona şərait yaratmıram. Maaşımın kartını mən vermişəm qızıma. Demişəm ki, qazdır, sudur, işıqdır, bu kartdan ödəyinə qalanlar. Yəni başa düşürsünüz ki, Elzə Seyitcanın bir aylıq deməli maaşı
gedir qaz işığa və əməkdar artist. Bu demək deyil ki, üzr istəyirəm, sözünüzü kəsirəm hər halda. Bu demək deyil ki, yəni çoxlu qaz su işlədir. Sadəcə bu qiyməti belədir ki, bir aylıq maaş yalnız və yalnız gedir qaza, işığa, suya. Artıq da qalır, demişəm qızıma ki, onu götür özünə, nə istəyirsən al, aksesuar da. Və əməkdar... Bu da bir dənə yevcimkaya çatdırır, qalan pula. Yenə şükür ona. Və əməkdar artist knişkamı da anama hədiyə eləmişəm ki, o... Avtobusda gedəndə göstərsiniz o knişkanın kursu getmək. Yox, parasını anam alır. Demişəm, nə qədər artsa. Çünki anam məni böyüdü bu sənətə yələnməyimə. Əlbəttə, dünyaya ana gətirib. Ana, biririk də ana deyəndə, biririk nə deməkdir ana. Ona görə də o əməkdar artist knişkamda anamdadır. Özümdə... Deməli, yedinci çıxıb ki, ailədə əməkdar artist indi hal-hazırda sizin mamanızdır. Bəli, hətta xalq artistidir o. Hətta xalq artistidir. Elzə xanım, bəs bioloji saatlarınızı keçirməyəcəksiniz bir saat? Məncə, heçlərə toxunmaq olmaz da. Onlar toxunulmaz da. Onlar yerində qalsınlar. Belə gəl ki, Elzə xanımdan başqa kiməsə bu sualı versəydim, belə baxacaqlar. Onsuz da montaj olunur. Nə deyim, haydi, nə deyim? Belə qonaqlarımız da olub, yeri gəlmişdir. Qış vaxtında ümumiyyətlə keçid Elzə Seyidcana necə təsir göstərə bilər? Uşaq vaxtı olsaydı, mən uşaq vaxtı, mənim bir sənət yoldaşım, adını deməyəcəm burada. Allah rəhmət eləsin. Yox, sənət yoldaşım sağdır. Ha, sağdır. Mən uşaq vaxtı elə bilirdim ki, qışda ancaq adam üşüyər və o qədər nəzi geyinib ki, yəni kasıbçılıq olub. Deyir, qış fəsirindən acığım gəlirdi. Deyirdim ki, qış gəldi, üşümək gəldi. Amma indi maşallah qış gələndə əlcək taxanda, papaq taxanda, şarf taxanda və qış havasında gəzəndə adama böyük bir zövq verir. Ona görə elə deyərdim ki, qışı mən böyük səbirsizliklə gözləyirəm. Siz Azərbaycanda elə o vaxtda qış-qış idi. İndi elə qışımız da kitaskidir, həmin əlcək papaq da hamısı kitaskidir. Bəli, mən sözün düzü çox əsəb keçirdirəm ki, qışda çox günəşli hava olandı. Azərbaycanda bəs şov biznesdə bu qış vaxtına keçid hansı təsirlər, hansı fəsadları göstərə bilər və ilk növbədə bu ilk simptomları kimdən görəcək? Qış fəslində şov biznesə mən arzu edirəm ki, maşınlarını asta sürsünlər. Çünki şov biznes oradan ora qaçır, buradan bura qaçır. Yəni şov biznesə qış sərf etmir. Çünki proqramlardır, bir gündə 5 proqram. Restoranın biri bu şərqdə, biri qərbdə. Nə xəbər də Elzə xanım, getsinlər birinə də. Ehtiyacları var da, onları xalq tələb edəndə məcburdurlar getməyə. Bəli, xalq çox tələb edir əziz dostlar. Əgər məni Aytən sevirsə, mən sizi çox sevirəm. Çox sevirəm. Bu elədir ki, var. Onların sağ olun. Mən hiss edirəm ki, siz məni sevirsiniz. Ona görə mən hələ ta əzəldən biz sizi başqa bir ciddi proqramda görürdük və onda da çox siz çox sevirdiniz. Amma bu kök altı bir çox insanlara hardasa qaranlıq gəlir. Doğrudan da çox belə məntiqli, çox dərin, fəlsəfi və dərin olduğu qədər də səmimi bir verilişdir. Minnətdarım sizə, Elzə xanım, qış vaxtında keçidlə əlaqədar bir sürpriz olacaq sizə. Yəni, söhbət bizim bu yaxınlarda məlumatlı mənbələrdən. Bir də mənə şuba verərsiniz, şubam var, 3 dənə şubam var, kök. Kök verməyim. Hədə, mən sizə dedim onu öldürmədə. Lazım deyil indi, xəzzat lazım deyil, dərmə lazım deyil. Mənə kök lazım deyil, kökün var. Bugün də kök giymişəm var, ona görə kökə ehtiyacım yoxdur. Aydındır, yox, sadəcə başqa bir şeydir. Siz çox nəcib iş görmüşdünüz, heyvanlara konsert vermişdiniz. Və Elzə xanım, artıq bizdə olan məlumata görə heyvanlar da belə deyirlər, qisas vaxtıdır. Və onlar da sizə konsertə hazırlaşırlar. İlk, bəli, kadrları biz götürmüşük. Gəlin, göstərək onlar, yazırlar. Səhərdən axşama kimi yazırlar sizə görə, bəli, konsertə hazırlaşırlar. Prosta kadrları görmüşük, bəli. Bax, belə Elzə xanım, burada artıq mahnının sözlərini öyrənirlər. Sizə konsert verməyə hazırlaşırlar. Birdən nəsə olar? Bunlar rəqs deyil, milli rəqs ansamblı heyvanların. Bəli, deyirlər, Elzə xanım çox sevirik. Elzə xanım, sizə sürpriz gözlənir. Yox, yox, bu sürpriz olaraq qalsın. Bəli, bu birinci konsertində, bəli, heyvanlar yadda saxlayıblar. Çox, Elzə xanım, deyil zəhmət olmasın. Dəvətnamə gəlibmi sizə? Yəqin Ceyla gizlədib də məndən. Bu işlərə Ceyla baxır. Qızınız? Pişiyim. Ha, pişiyiniz gizlədib. Adı Ceyladır. Xatirinizə dəymədi? Mən əksinə çox sevinirəm ki, bu yaxında müəllimlər günü oldu. Mən dünya şöhrətli dahi bəstəkarımız, mənim müəllimim Arif Məlikovun evində oldum və onu təbrik etməyə getmişdim. Bu mənim borcumdur. Elə bil ki, ora mən getdim, böyük ruh aldım, çıxdım. Biraz ürəkləndim. Çox gözəl sözlər dedi, amma o sözlərdən birini mən deyəcəm sizə ki, dedi, iş görünə yer dedi ki, sən neçə ildir heyvanların qorunması üçün konsert belə həyata keçirmişsən. İndiyənəcən onun izi qalır, danışırlar, görünə gözəl bir işdir. Və bir də ona dedi ki, maraqlı da burasıdır ki, bəziləri bilə-bilə bu konsertə pisliyirlər paxıllıqlarından.
və gülümsədi, dedi, bəziləri də, çoxları da. Paxılların deyir, bağrı çatdasın. Bəli, paxıllıqlarından deyir, pisləyirlər. Ona görə mən inanırsız oradan çıxanda elə bir ki, ürəkləndim. Dedim, nə yaxşı ki, mən gəldim. Oradan da müəllim sözü, ustad sözü insan üçün ilac, dərman deməkdir. Ki, adətən insanlar oxuyanda ona gür verirlər, buketlər bəli. Verirlər. Bax, işdə şahidində mən də dəvətnamə eşitmişəm gələcək bu konsertə. Nə aparmaq lazımdır, nə hədiyə eləmək lazımdır? Mən onlar üçün apararam onların hərəsinin öz yediyi yeməkləri. Adətən fikir verirsinizsə, bu heyvanları ancaq yeməklə hələ alırlar da, bu sirklarda, bu yaxında biz aynı televiziyada. Nə olar, gedəndə də zooparka da o heyvanları yemək aparım. Valla, hər dəfə gedəndə ürəyim ağrır mən. Bəli, yemək. Ora, bəli, validolsuz getmirəm. Uşaq deyir, mama gedək də, deyirəm, yaxşı gedək. Amma mütləq dilimin altına validol qoyub sonra gedirəm. Doğrudan da, və adətən bizdə çox gülürlər, deyirlər ki, heyvanları müdafiə eləmək, xaxaxa, nəyə lazımdır? Mən sadəcə fikir vermişəm, bəzi ölkələrdə, yəni mən heç nə pisləmək istəmirəm, özümüzünküdür və əsər olur. Başqa bir ölkədə böyümüşəm və görmüşəm ki, orada başqa, məsələn, uşaqlar hətta buterbrodların üstündə kalbasan çıxardı pişiyə itə verərdilər ki, yazılıb. Bizdə isə nə edirlər? Gah quyruğunu qırırlar, gah deməli qulaqlarını kəsirlər, gah konserv vedrəsi. Ümumiyyətlə vedrə bağlamaq bu uşaqlıqdan bizdə bəli bəzi xüsusiyyətlərdir. Onlar bəli böyüdükcə bəli böyüyür, amma doğrudan da siz belə konsert edirsiniz, bəziləri gülür. Amma əslində bura gülmək lazım deyil, bunu sadəcə dəstək vermək lazımdır. O gün biz konsert edirik, siz gördünüz də. Delfinlər konsertdə onlar mahnı oxuyanda baxırdılar. Onlar əl elədilər, onlar mənə salam verdilər. Yarıya qədər çıxdı, neçə dəfə salam verdi. Yəni, çox qəribə. Sonra ikinci gün də mən ora getdim. Mənim diskim qalmışdı, həmin bu tapmaca mahnısı. Getdim götürməyə. Mən tamam başqa səmtdə oturmuşdum. Dora gəldi, düz mənim qarşımda dayandı. Axıra qədər, proqramın axırına həmin bu Delfin. Mənə baxdı, hə. Sonra axırda öpdü məni. Ay, gəldim evə, üzümü də yumadım. Düz dodaqlarımdan öpdü. Belə əyildim, qalxdı, öpdü məni. Verir ki, əziz dostlar, düzdür, Allah təala insanı yaradanda onu heyvanla deməli fərqini eləyib ki, Azərbaycan deyəcəkdim. İnsana şüur verir, əziz dostlar. Amma elə insanlara rast gəlirsən ki, baxırsan, deyirsən, heyvanlar bundan daha da şüurludur. Və kök altında ikinci dəfə olmaq sizin üçün bugün, Elza xanım, necə idi? Fərqli oldu, çünki birinci dəfə rayal var idi. Mən rayalda ifa etdim. Bəli, sadəcə keçən dəfə 8 dəqiqədə rayalda ifanız. Ona görə biz dedik ki, rayal o tərəf eləyəm. Amma çox sevinirəm. Bugün də mən sizin verişinizdəyim və özüm burada olmasam da mənə xəbərlər çatır. Siz məni verişlərinizdə xatırlayırsınız. Ruhunuz buradadır, bəli. Bəli, danışırsınız mənlə və bu məni çox sevindirir. Çox sağ olun, minnətdarım. Və Elza xanım, keçidlər demişkən, Liviyada keçid hökuməti formalaşdırılmaqdadır və biz elə heyvanlar barədə danışdıq və sərvəl axır. Müəmmər Qəddafinin üsyançılar əlində keçinməsi kadrlarını yəqin ki, siz də gördünüz. Necə münasibət bəsləyirsiniz? Allahın yaratdığı canlıdır, canlı ilə elə qəddarcasına rəftar etmək olmaz. Mən hətta onu unuda bilmirəm ki, Səddam Hüseyni darı çəkəndə onun imkan vermədilər ki, Quranla o vidalaşsın. Yəni, o heç mənim yadımdan çıxmır. Bax, burada artıq bilinir, harada heyvanlardır, harada insanlar, əziz dostlar. Xatiyar Rus demişkən, hamısı eyni olsa da, iki ağlı, iki əli, iki gözlü, burunlu və s. Harada canlıdır bu. Minnətdarım mən siz, Elza xanım. Studiyamızda gəldiniz üçün, bey məmniyyətlə sizlə şəkil çəkdirəcəyim. Sağlaşmaq vaxtı da bugün keçidlər barədə danışdıq. Deyirlər, ümumiyyətlə, həyat bir pəncərədir. Hər keçən bir dənə baxır və sonra da keçir, əziz dostlar. Çalışın, pəncərələriniz həmişə təmiz olsun. Elə bizdə də çoxdan da yumuram, qabaqdan qış gəlir. Və bundan başqa, Süleyman Peyğəmbərin yaxşı bir sözü vardı. Deyirdi, bu da keçər. Bax, bu verilişimiz də yavaş-yavaş keçir. Və hər hansı bir sıxıntınız varsa, əziz dostlar, hər hansı bir probleminiz varsa, ümidvaram ki, kökaltı vaxtında, kökaltı ərzində siz onu unutdunuz və fikir eləmin, hər şey yaxşı olacaq və min fikir bir borcu ödəmir. Həmişə söz altında yox, kök altında qalın. Görüşərik. Üstündə tank, bu da fark sənə. Bizim musiqi verir kontakt sənə. Sənə baxır millət yazır pressa. Sual verir item princessa. Yoxdursa cavab, yoxdur progress. Kök altında keçirəcəksə stress. Aç sivini bax, göstər ayınız. Ayınız. Hər şəmbə ayınızda.